8 mart Beynəlxalq Qadınlar Günü Sumqayıt şəhərində qeyd olundu. Tədbirdə Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov, icra aparatının məsul əməkdaşları, şəhərin hüquq mühafizə orqanlarının idarə və müəssisələrinin rəhbərləri, həmçinin ictimai siyasi həyatda fəal iştirak edən qadınlar iştirak etdi. Sumqayıt şəhər icra hakimiyyətinin təşkilatçılığı ilə keçirilən tədbir əvvəlcə ümummilli lider Heydər Əliyevin Azərbaycan qadınlarına həsr etdiyi kəlamları ilə start götürdü. Daha sonra Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov çıxış edərək bütün xanımları 8 mart Beynəlxalq Qadınlar Bayramı münasibəti ilə təbrik etdi. Onlara uzun ömür, can sağlığı arzuladı. Bildirdi ki, Azərbaycan qadınları ilə bir sırada inamla addımlayan Sumqayıtlı qadınlar bugün sosial-iqtisadi, təhsil, səhiyyə, mədəniyyət sahələrində əzmlə çalışırlar. Sumqayıt qadınları daima şəhərin inkişaf və tərəqqi tarixində mühüm rol oynayıb və şəhərə öz töhfəsini verib. Zakir Fərəcov vurguladı ki, Azərbaycan qadınının öz saf adını hər zaman layiqincə qoruya bilib. Ulu Öndər Heydər Əliyevin təməllinin qoyduğu dövlət qadın siyasəti nəticəsində xanımlara istənilən sahədə uğurlu fəaliyyət göstərmələri üçün şərait yaradılıb və ölkəmizdə gender bərabərliyinə nail olunub. Şəhər rəhbəri onu da qeyd etdi ki, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və birinci xanım Mehriban Əliyeva tərəfindən qadınlarımızın ictimai mədəni həyatda rolunun artırılması və dövlət idarəçiliyində daha çox sayda təmsil olunması istiqamətində səmərli addımlar atılır. Daha sonra şəhərin sosial-iqtisadi və İctimai mədəni inkişafında fərqlənən bir qrup qadına fəxri fərmanlar təqdim olundu. Tədbir konsert proqramı ilə davam etdirildi. Güləli Quliyeva, Elbrus İsmailov, Dünya TV.